Kimin gücüne yatadır? Yardım eleyin, malicəmi götürüm Allah'ın izniyle. Bu dertten, bu baladan beni sağlam kurtarım inşallah. İki körpü evladıma xatir, bu aya xatir istedim, xayiş edirim. Kanalımıza müraciət edən Leyla Cavadova bildirir ki, onun iki az yaşlı övladı var və özü də bir ildən artıqdır ki, xərçən xəstəliyindən əziyyət çəkir. Əlavə edir ki, imkanı olmadığı üçün müalicə ala bilmir və vəziyyəti daha da ağırlaşmağa doğru gedir. Vətəndaş kanalımız vasitəsilə üzünü xeyirxah və imkanlı şəxslərə tutaraq, onun müalicəsinə köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən eşidək. 32 yaşım var. Bir ildən artıqdır ki, xərçəng xəstəliyindən əziyyət çəkirəm. 4-cü dərəcəli xərçəng xəstəsiyəm. Metastaz verir, yayılır sürətlə. Şişlərdə böyümə var. 8 dəfə kimyoterapiya almışam. Sümük ağrılarım çoxdur. Allahın izniylə, sizlərin köməkliyinə xahiş edirəm. Səsimə səs verin, səsimi eşidənlər mənə yardım edin. Kimin gücü nəyə çatır? Yardım edin, malicəmi götürün Allahın izniylə. Bu dərddən, bu baladan məni sağlam qurtarım inşallah. İki körpü övladıma xatir, bu aya xatir istədən xahiş edirəm. Yardım edin mənə.